Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Baş Kəldək kənd sakinləri ilə görüşüb. Elxan Usubov regionların sosial-iqtisadi inkişafı çərçivəsində Şəkidə aparılan abadlıq quruculuq işlərindən danışıb, həyata keçiriləcək layihələrdən bəhs edib. Elxan Usubov kənd təsərrüfatı sahəsində görülən işlərə də toxunub, aqropark və yeni salınmış 3000 hektara yaxın fındıq bağları barəsində sakinlərə məlumat verib. Daha sonra sakinləri narahat edən məsələlər müzakirə edilib. Kənd sakinləri elektrik dirəklərinin köhnə olması, kəndin bəzi hissələrində su problemi yaşandığını, internetin sürətinin olmadığını bildiriblər. Sakinlər kəndin yol problemi ilə bağlı narahatlıqlarını da dilə gətiriblər. İcra başçısı bu problemin yaxın vaxtlarda həll olunacağını və artıq kənd yolunun asfaltlanması üçün iş aparıldığını bildirib. Digər problemlərin də qısa zamanda aradan qaldırılması üçün aidiyyatı qurumlara tapşırıq verib. Mən hər dəfə bu